Prezident İlham Əliyevin apardığı informasiya müharibəsinin nəticələri özünü Qarabağ münaqişəsi bitəndən sonra da göstərməyətdi. Onun 2020-ci il noyabrın 6-sında Şuşanın geri alınmasına 2 gün qalmış BBC-yə verdiyi müsahibənin timsalında bu mənzərə tam qabarıqlığı ilə görünür. 3 milyona yaxın baxış. Bəli, bu fantastik addır. Rekorddur. Və biz həmişə deyəndə ki, ali başkomandan qələbəni təkcə döyüş meydanında yox, həm də informasiya müharibəsində qazandı. Bax bunu belə intervyuların effektini, təsir gücünü nəzərdə tuturduq. O müsahibədə müxbirin ilk "Dalıq Qarabağın və ətraf 7 rayonun hər bir qarışı uğrunda savaşmaq niyyətindəsiniz?" sualından başlayaraq, "Son, əgər münaqişə bitərsə, siz sülhün dividend gətirəcəyini görürsünüzmü?" sualına dək hər bir sətirdə əsl savaş gedirdi. Prezident məntiqi hazırlığı, haqlı və güclü olduğunun dəlil-sübutları ilə qarşısındakını tərkisləyə bilmişdi. Bu deməkdir ki, siz sona qədər döyüşəcəksiniz. Ermənistan işğal olunmuş ərazilərdən qoşunların çıxarılması ilə bağlı üzərinə öhdəlik götürməsə, biz sona qədər vuruşacağıq. Bu ideali, İlaməliyev adlı və soyadlı prezidentin mahiyyəti. Sonadək vuruşmaq xarakteri. Sözü həm də imzası olan liderin iradəsi. Prezidentin BBC-yə məşhur müsahibəsi həm də ona görə rekord tamaşaçı toplayıb ki, özünün doğru danışığına xalqın həqiqətini çatdırdığına inandıra bilmişdi. Prezident təkcə antiterror yaxud sülhə məcbur etmə məheliyət aparmırdı. Əgər belə olsaydı, hər hərəkətlərin anlayış miqyası lokal xarakterdə kiçilərdi. Burada daha çoxu var idi. Prezident BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra eləyirdi. Qoşulmama hərəkətinin başqa beynəlxalq təşkilatların qərarlarını yerinə yetirirdi. BBC-yə müsahibədə prezident bu gündə qüvvədə olan şərtləri elan etmişdi aparacanın siz dağlıq Qarabağ üzərində nəzarəti güc yolu ilə ələ keçirsəniz, sizin də eyni ilə eyni şeyi törədəcəyinizlə bağlı qorxular var. Ermənistan öz insanlarının etnik təmizləməyə məruz qalacağından çox ciddi qorxduğunu ifad etmişdi xofuna və başqa bu tipli suallarına Əliyev bu günün platformasından cavab vermişdi. Çünki artıq hər bir hərəkətlər Əliyevin hücum əməliyyatları dayanıb və göründüyü kimi heç bir etnik təmizləmə də yoxdu. Çünki Biz BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul olunmuş qətnamələrin icra olunmasını tələb edirik. Bu qətnamələrdə Ermənistan qorçunlarının işğal edilmiş ərazilərdən dərhal, tam və qeydsiz şərtsiz çıxarılması tələb olunur. Dağlıq Qarabağın erməni əhalisinə gəlincə, onlar orada yaşamağa davam edəcəklər. Onlar bizim vətəndaşlarımızdır və mən dəfələrlə bu mövqeyi ifadə etmişəm. Azad prezident Ermənlərinin işğaldan azad edilmiş ərazilərdə Azərbaycan vətəndaşları olaraq yaşamalarına verdiyi zəmanəti bu gün də yerinə yetirir. İti qovan kimi qovacağıq bəyanatının hədəfi isə bizim əraziləri işğal etməyə davam edənlərdir. Ermənistanın hərbi siyasət rejimi, Dağlıq Qarabağın tırnaqarası hökuməti bu cinayətkar xuntadır, erməni xalqı deyil. Onda siz Dağlıq Qarabağda erməni vətəndaşlara qarşı heç bir etnik təmizləmənin aparılmayacağına dair mütləq zəmanət verirsiniz? Bəli, biz ermənilər deyilik. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Onlar Dağlıq Qarabağdan və ətraf 7 rayondan bütün azərbaycanlıları qovublar. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində bizim 1 milyon qaçqın və məcburi köçkünümüz var. Lakin biz eyni qaydada davranmayacağıq. Biz qisas almayacağıq. Prezident BBC-nin müxbirinə həqiqətlə, ədalətlə, faktlarla tərkiz sahə elmişdi. Bu müsahibə sadəcə bir BBC əməkdaşının suallarına cavablar toplusu değildi. Güclü, hazırlıqlı, haqlı liderin uzun illər qərbdə formalaşmış anti-Azərbaycan mövqelərini darmadağın etmək həmləsi, həqiqətən Bakı formatının beynəlxalq vitrinə təqdimat şəklində idi. Ermənlərin etnik təmizləmə, dırnaqarası ağibəti barədə sualının qarşısına Ermənistanın keçmiş müdafiə nazirinin bacısının bu gün də Kürdəmirdə normal yaşaması faktını çıxarmaq, Azərbaycan da bu gün də rahat və təhlükəsizcəsinə ömür sürən çoxlu erməni sakinlərinin varlığı ilə təqzip təqdim etmək 1 nömrəli respondentin ən yüksək səviyyədə məlumat tədarükünün nəticəsidir. Bibisinin mühbirinin ermənlərin tərəfindən vermələrə tərəf verdiyi suallardan biri yadınızdadırsa, onların guya nə vaxtsa Bu yerlərdə qətlima məruz qalması yaşadıkları ərazilərdən qovulması ilə bağlı idi. Onlar haradan qovulublar? Haradan? Onlar qovulmuyublar. Biz ermənlərə qarşı etnik təmizləmə törətməmişik. Xeyr, ermənilər Azərbaycanda yaşayırlar. Onlar bizi nəyin ki Dağlı Qaraqabağdan qovublar. Erməni əhalisinin heç vaxt yaşamadığı Dağlı Qaraqabğla inzibati sərhəddə yerləşən 7 rayonundan da qovublar. Əliyevin BBC-yə təşkil etdiyi masterclass-da istifadə olunan hər bir məntiq fintinin çox gedişli düşüncə kombinasiyasının üzərində dayamaq olar. Bunu etmirəm. Sadəcə məsləhət görürəm bu müsahibəyə mütləq bir də baxın, təkrar-təkrar baxın. Amma bir sual var ki, onu və cavabını eşidək. Müxbir Azərbaycanda insanların söz haqqı və azadlığı olmadığını iddia etməklə uduzduğu informasiya cınaqlarını dəyişməyə çalışmışdı. Əliyev isə qarşı tərəfi asanlıqla saya 30 vurmuşdu. Burada müxalifətin olmasına icazə varmı? Bəli, icazə var. Qeyri-hökumət təşkilatları təqiblərə məruz qalır, jurnalistlər təqiblərə məruz qalır. Xeyr, əsla. Tənqidçilər həbsxanadadır. Xeyr, əsla. Bunların heç biri həqiqət deyil. Tamamilə feyktir tamamilə bizim azad mediyamız var. Bizim azad internetimiz var. İndi hərbi vəziyyətə görə bizim bəzi məhdudiyyətlərimiz var, lakin əvvəllər heç bir məhdudiyyət yox idi. Azərbaycanda internet istifadəçilərinin sayı 80%-dən çoxdur. Siz internetin azad olduğu, senzuranın olmadığı və 80% internet istifadəçilərinin olduğu bir ölkədə medianın mətbuatlaşdırılmasını təzəfərinizə gətirə bilərsiniz. Bizim Facebook-da minonlarla insanımız var. Bizdə azad media olmadığını necə deyə bilərsiniz? Bu yenə də qərəzli yanaşmadır. Bu qərb auditoriyasında Azərbaycan haqqında bir fikir formalaşdırmaq cəhdidir. Bizim müxalifətimiz var. Bizim qeyri-hökumət təşkilatlarımız var. Bizdə azad siyasi fəaliyyət var. Bizdə azad media var. Bizdə söz azadlığı var. Əgər siz bu sualı qaldırdınızsa, mən də sizə bir sual verə bilərəmmi? Siz cənab Assange ilə baş verənləri necə qiymətləndirirsiniz? Bu sizin ölkədə azad mətbuatın təzahürüdür. Biz burada mənim ölkəmi müzakirə etmək üçün deyilik. Xeyr, gəl müzakirə edək. Gəl müzakirə edək. Yox, prezident Əliyev. Ermənilərin burada azad mətbuatın olmayacağı ilə bağlı məni ittiham etməyə cəhəsinə, gəlin Assange barədə danışaq. Bağışlayın, o Ekvador səfirliyində neçə il keçirdi və nəyə görə o indi hardadır? Jurnalist fəaliyyətinə görə siz həmin şəxsi girov saxladınız. Əslində mənəvi və fiziki olaraq onu öldürdünüz. Bunu siz etmisiniz. Biz yox. İndi o həbsxanadadır. Siz bu işlə ilə məşğul olduğunuz halda sizin azad mətbuat haqqına danışmağa mənəvi haqqınız yoxdur. Münaqişəyə qayıdaraq. Bəli, yaxşı olardı, münaqişə qaydasınız, çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma güzgüyə baxın. Məndə fəlälə demişəm, buraya gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl baxın. Siz sualınızla mənə ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə az sanc rəbsinə saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Journalistik aktiviti. Bax, burada artıq Asancın xanımının mövqeyi ilə tanış olmaq dəyər. Azərbaycan prezidenti İlham Əliyev BBC-yə bildirir ki, Britaniya asancı jurnalistka ilə məşğul olduğu üçün mənəvi, fiziki cəhətdən öldürdüyü halda BBC-nin onu mətbuat azadlığı məsələsində qınamağa haqqı yoxdur. BBC buna hazır değildi. Çox gözəldir. Əslində İlham Əliyev o müsahibədə bütün bəşəri dəyərlərə müdafiəçi sidiq danışırdı. O Asancın hüquqlarını da ona görə qormurdu ki, qarşı tərəfi incitsin. Yox. Əliyev Qarabağı ətraf rayonları azad etmək əməliyyatını bütün azadlıqların tərkib hissəsi tək aparırdı. Bax, elə bu səbəbdən də asanc xatırlanırdı. Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə asanc həbsxanada saxlayırsınız? Nə üçün siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız? Ona görə də Asanc xanımın bu çox gözəl idi deyə paylaşım etməsini Onun Azərbaycanı. Prezident İlham Əliyevə təşəkkür etmədiyini başa düşmürlər. Prezident müsahibəsində Azərbaycanın müttəfiqlərini də ədalətsiz tənqiddən, qərəzli yanaşmadan, bütanlarla dolu ittihamlardan qoruyurdu. Məsələn, Türkiyəni və başqasını Azərbaycan prezidenti müharibəni xalqın iradəsi və böyük şövqü ilə apardığını qürurla bəyan eləyirdi. Hər gün mən minlərlə məktub alıram. Minlərlə məktub. O məktubların heç birində mən dayanın sözünü görməmişəm. Onlar deyirlər: Mən oğlumu itirmişəm, qardaşımı itirmişəm, həyat yoldaşımı itirmişəm. Xahiş edirik, sonrakı kimi gedin. Xahiş edirik, sonrakı kimi gedin. Çünki bizim xalqımız bu vəziyyətdə demək olar ki, 30 il yaşayıb. Və bu da son suala verilən cavab. Bir az əvvəl eşitdiyiniz fikrin məntiqi davamı. Biz bu günə qədər qarşımızda duran bütün vəzifələrə uğurla çatmışıq. Bəyan etdiyim bütün hədəflərə çatmışıq. Ərazi bütövlüyümüzün bərpası, torpaqlarımızın qaytarılması mənim prezident kimi başlanaca vəzifəm idi. Mən şadam ki, bu vəzifəni ötəsindən də şərəflə gəlirəm. Və Azərbaycan xalqının dəstəyi, zəhməti və cəsarəti hesabına biz torpaqlarımızı qaytarırıq. Azərbaycan xalqının fədakarlığı bir daha onu göstərir ki, biz böyük xalqıq. Biz birlik nümayiş etdirmişik və bu birlik bizi daha da gücləndirəcək. Ölkəmizi daha da hüdratlı ölkəyə çevirəcək. BBC-yə verilmiş mükəmməl müsahibəyə yenidən qayıtmağımın bir səbəbi də o intervyunun Noyabr ayının 6-sında məhz Şuşanın işğaldan azad edildiyi gün ərəfəsində verilməsidir. Şuşanın işğal tarixinin 8 mayın həndəbərini qələbə ilə başqalaşdırma, yeniləmə, qalibləndirmək isə bir ayrı hissdir. Prezident Əliyevin qürurla bəyan etdiyi bir fikir var. Biz 21-ci əsrin müharibəsini aparmışıq və qalib gəlmişik. Bu fikrin tərkib hissəsi tək 21-ci əsrin informasiya müharibəsinin aparılması da var. Əliyev məhz 21-ci əsrin informasiya müharibəsinə aparmaq nümunəsi göstərmişdi. Bu fikirləri mən həm də Qara Quruhun çənə gimnastlarına və boş, bomboş boğazlarına doğru səsləndirirəm. Müharibə zamanı dünyanın 30-a yaxın aparıcı kütləvin informasiya vasitəsinə, ən nüfuzlu televiziya kanallarına, İngilis Rus və Türk dillərində cəsarətli müsahibələr verirəm. Böyük Vətən informasiya müharibəsi aparan tariximizin ən həlldici vətən davasını düşmənin kapitulyasiyası ilə yekunlaşdıran ahali başkomandanının dünyadan görünən boyu budur. Bəs siz netdinizsə, ne hə? bu vətən uğrunda, bu vətənin uğuru üçün harda danışdınız? Harda bir mətbuat konfransı keçirib dövlətə dəstək verdiniz? Axı sizin də tribunallarınız var idi. Q Amerika Birləşmiş Ştatlarında şəhid mövzusunda xalqı qaldıracağınızı sevincək olub bayquş xoruqurdunuz. Q barmağını kəssən haqdan qaşan zahid kimi Almaniyada mənəviyyat fərariliyini qənimət bildiniz. Q zəfərimiz gözünüzə cəmil olub batdı. Ay Ermənistanın baş nazirini demokratiya rəmzi sayanlar, ayağı Məmmədov, Əli Kərimli mutantlar qoçarıyan gəlir. Qisasımızı alacaq deyə erməni tərəf, erməniyan olanlar Bax, bu İdaliyevin gücü. Təkbir adamın, prezidentin 3 milyona yaxın adam hansı resursumuzda qeydə alınmışdı və bu hələ bir mənbənin radiusudur. 30-a yaxın intervyu onlarla kanal. İndi özünüz birlikdə hesablayın. Bu böyük vətən müharibəsində, böyük vətən informasiya müharibəsində prezidentin zəfəridir. İnformasiya müharibəsində qarşı tərəfin vərəqi, demək olar ki, ağ qaldı. Ağ abaq qaldı. Lap təslim bayrağı kimi.